Dəyərli izləyicilər, yenə mən Eşkin olaraq hal-hazırda Binə Savxoz ərazisində dostlar, Ülvi Şadlıq Sarayı deyilən ərazidə ikinci obanın yaxınlığında ana yoldan evə kimi 100 metr məsafədə 1 sot 8 içində 3 otaqlı koridor sistemli gözəl bir evimizin çəkilişində inşallah 2 ilə 3 ilə incil ağacımıza yetişəcək xeyirlisi ilə. Dostlar, keçək vaxt itirmədən evimizin iç hissəsini inşallah sizə tanış edək. Evimizin sağı solu poçtu kesmək mümkündür, qoşadaşdan ibarətdir. Ya Allah! Belə bir girişdə gördüyünüz kimi koridor sistemində aboylarına qədər vurulub zövqlə və bu hissədə yerləşir mətbəx hissəsi və mətbəx mebeli yoxdur, amma istipoldan ibarətdir, panorama pəncərəsinə qədər qoyulub, üstünə qədər asılıb. Belə bir geniş yataq otağı mövcuddur. Sanitar qovşaqın bütün aksamları biz tərəfdən qoyulub, alıcıya inşallah təhvil veriləcək. Belə bir detski yataq otağı 3 yarımı 3-ə və sonda isə belə bir geniş zalımız mövcuddur dostlar. Evimizin qiyməti 52 min lirə, inşallah yerində gəlib qiymətində razılaşma mümkündür.